sabırsız. Demeli səhər saat 7'dir. İnşallah yola düşürük Pirallahı adasına. Çalışacağım ki maraqlı bir dənə vlog çəkim sizə. Görək hələ Pirallahıda nə var. Hazırda evdən çıxmışıq. Rüfat mənəm. Ruslan market deyilən ərazidəyik. Ruslan marketin yanındayıq. Elvarı gözləyirik. İnşallah 3 nəfər qoşulacaq bizə. Çalışacağım ki yoldan kısa-kısa fragmentler sizin çıxarım. Hal-hazırda qabağda Elçin Rüfəti görürsünüz. Bu mənim dinozavrım, amma əcra deyil, mən dinozavr deyəcəm. Arxada da Elvar nəsə girdi gəlmiş deyə Elvar müəllimi yaxşı çəkə bilmədik. Yaxınlaşaq Elçinə. Bu tur barədə fikirlərini öyrənək. Elçin, neçənci dəfədir gedirsən Pirallahıya? Bu ya üçüncü ya dördüncü dəfədir buradayım. Yandan bölümümüzü aparacaq. Ona görə yaxşı çəkin şey deyə bilmirik. Ama başım gəlir bu yol. Görək nə vaxtındır səni. Hal-hazırda zirədəyik. Hava biraz istidir. Elvar müəllimi görürsünüz. Sizi buradan salamlayıb. Hələ ki distrasdır. Bir dənə yolda onu gedirik. Pirallahıya təqribən 13-14 kilometr qalıb. Rüfəti görürsünüz. Rüfət müəllim. Əl eləyir sizlərə. Burada mənəm. Bu özümdə çəkim. Bu mənəm. Bu mənim əcdaham. Bu mən. Əcdaha dedim. Bayaq nə dedim? Bayaq dinozavr dedim deyəsən. Hər neysə. Belə. Necə? Hə, buralar ki, artıq daha şey, hətta üz aşağıdır. Dənizi görürük. Bilmirəm, siz görürsünüz ya yox. Qoy kamera. Kameranı əlimdə saxlamışam. Əfsus ki, avadanlıq yoxdur. Ona görə yaxşı çəkiliş apara bilmirəm və bilmirəm ki, nə qədər çəkə biləcəm bu vəziyyətdə. İndi ola bilər ki, enişlər biraz da artsın. Artıq kameranı tuta bilmirəm. Çünki enişdə təhlükəlidir rulu təkərlə tutmaq. Ona görə. Rüfət! 100'ü keçme, 100'dü sürət. 100'dü sürət, 100'ü keçme. Artık dənizi görürük deyə hiss edirəm ki, çox gözəl mənzərə və yol bizi gözləyir. Pirallahıya gedən bir körpü var. Mən Pirallahıya ilk dəfə də gedirəm. Pirallahıya gedən bir körpü var. Çox maraqlıdır mənə o körpü və onun ətrafı. Belə. Burada Elvar gilə çatdıq. Elvarı görürsünüz. Biz də arxan. Burada Elvar neyini saxladı? Elçini görürsünüz. Niyə saxladı? Elçin, ürək sözlərin. Biraz möhkəm danış, bu kasıb kamerasıdır. Heçnə, Allah köməyiniz olsun. Qəşəng istəyirik indi. Hər hazırda, hazırdayı da doğrusu. Dilim topuq. Şedlənirik, aha. Kölgəlik tapdıq, dən gəldim dedim, uzanım burada. Qəşəng kadr götürəsən. Hə, Osmanlı köynəyini də geyinib, yəni ki, mən bomba oğlanım da. Siz deyilsiniz. Nə bilmək. Yolu biraz çəkimsiz üçün. Gedim onların velolarını çəkəcəm. Deməli bu Elçinin velosudur. Bayaq sözü gedən skoçlu arxa fənəri. Telefonu başaya qoyub ki gün vurmasın. Bunlar onların kaskları. Bakı Riders. Bakı Riders'in də bir reklamını eləyək. Qoy Elvarın könlü şadı olsun. Bu onun İsmasıdır. İsma hibriddir. Bunu biraz
parmaq eləyiblər, dəyişiblər. Burada da bax bura girsin logosun. Gözümüzə salır el var. Hələ 90. Hə. Deməli orada qalafason bir şey var, onu qabada çəkərəm. Burada dayday dayday su varma işi aparır otları. Burada pir Allahı sözü yazıb. Nə? Allah sözü. Çəkərik. Çəkmədin? Qulaq as. Bir də sözlər bir de. Aha. Allah mübarək eləsin. Oğullu qızlı olsun, onları bilirik. Başqa? Bəy oğlana, bəy qıza. Baxsın, gəl axşamda yox. Hə? Gəl axşam. Baxarım, bəy. Yarın öyrə. Doğrudan dəxi yoxdur, dəxi də gedirək Nə yazıb? Skype? Nəysə. Mayaka sürmüsən, nəyi? Belə duxum çatmır, hə? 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 Satım sənə? 3000 ver götür. 2500. 2500. 500 ver götür yaxşı. Pa! Dinozavr. Bunu gəl belə kırıb götürək. Kırıb götürək. Buna baxın, buna baxın. Şah. Buna küçüdür verin, bu belə. Onu gəl boynu mənim, gəl boynuma çıxardım sənə, gəl bura. Eləmə, eləmə. Qalq. Buna baxın. Axmaqdır da. İndi salmay var, o yüzə sal, kolluğa sal. Ay salın, bırax geçsin. Ay, tırma, tırmalar var, bırax geçsin. Rüfət! Ay Rüfət! Burax da Rüfət! Ana yıxılacam indi. Qoyacam sən yavaş yavaş. Burda qoy, fırlan üzü bu üzə. Hə, yavaş yavaş qoy. Allah. Allah, Allah. Mən düz yerdə qala bilmirəm. Mən bunun çiynində necə qalım? Rüfət zədələndi, Rüfət zədə alıb, Rüfət at zədəli yeri. Oyda. Ayağından zədə alıb, qan axma, güclü qan axma var. Elvar ona nə təklif elədi? Nədir onun içində? İkinci bir yardım görmək. İkinci bir yardım. Jüqut idi, ayağını kəsmək istirdi. Dolayı silan çaldı. Dedim bəlkə bağlayıb kəsirsiz də. Bundan sonra belə davam eləyəcək, hə? Hə, nəysə belə. Rüfət ayaqqabını verməli. Rüfət çox düzgün zədə aldı. Rüfət. Ay Rüfət, davam eləyə biləcəksən. Çox çətindir mənim. Bacaracaqsan. Sən bacar. Nəfəsikin var, məni buraxın, get. Nə olar, meyvə qatmaq. Boğanı, Johnny. Boğanı, o Lətifəni bilənlər bilir. O da oluyor. Elvar, sürün bundan, Elvar. Sürün bundan. Maskiletlər bizə salam verir, onu çək, qalar. Ay düşdü ya. Kantin var da. Aha. Bu karantinin bir ayda açılmış müddətində xalqımıza səbir diləyirəm. Hər evə 30-35 dənə dəvətnamə. Burdan xalqımıza səbir diləyirəm. Mən ürək sözüm başqa etmədim. Sən deməli toyların dərdi götürüb səni. Aha, hey, qırğın. Sən velovlogda bunları dilə gətirirsənsə gör necə o dərd çəkir səni ona görə. Dərd çəkir səni ona Sürüşdə bunları mən yazma təyirəm. Mən, Elnur, onu əsəbindən sürürəm bu sürətdə. Onun depresiyası. Nə sürətlə? Onlara bax hələ. Stres deyə məndə plan ona. Bu sürətlə heç çata bilmir yollara. Qarabağ Azərbaycandır hərı. Nəhayət. Nəhayət ki sözü gedən o körpüyə çatırıq. Lentə alacam inşallah o körpünü. Burada radar var, kamera var, biz onları çəkirik, onlar bizi çəkir. Külək var, külək vurur üzümüzə, bura açıqlıqdır. Onlar fitillədilər, el arasında desək. Uçdum, yerlərə göylərə yox, el mahnısı idi. Hə. Onlar fitillədilər, amma mən yavaş-yavaş video çəkə-çəkə bu yerləri lentə ala-ala gedəcəm. Həm özümü yormaq istəmirəm. Həm də ki, belə daha yaxşı danışaram da. Çox sürməyə çalışsam, təngə nəfəs olacaq.
Artık onlar körpünü kalkır. Dənizi görürsünüz. O mənə dəniz verin mahnısındakı həmin dənizdir. Gəmidi. Lotka gəmisi. Artıq güclü yosun iyi gəlir burada. Dənizin iyi gəlir. Maraqlı idi. Körpü başlayır burada. Burada dəniz. Həmin o mənə dəniz verindəki dəniz. Körpü. Yoxuş. Ayaq var orada. Körpünün üzərindən inşallah daha maraqlı görüntü görünəcək. Xəritədə ada adama elə gəlir ki bir xeyli aralıdır şeydən və bir xeyli də geçədi. Amma yenə deyirəm, birinci dəfədir gəlirəm. Hələ ki skorçu dəyişim. Hələ ki evabın vaxtında regrof gələmədi yalanlar. Hə, qısa görünür məsafə. Əgər o oradırsa qısa görünür və o qədər də böyük görünmür. Burada balıq tutan dayıları görürsünüz. Belə. Quş uçur, quşu nəyi çəkirəm. Dayandılar. Elvarcı dayandılar. Mən də yaman susam. Gərək bayaq dayananda su içərdim, içmədim. Dedim çatım olaraq su içəcəm inşallah. Hə. Allah. Burdan sonra da üz aşağı gəlir. Bilmirəm. Görünür ada ya yox. İstəyirəm hündürdən çəkim ki ada tam düşsün. Belə bu adanın Qartalın burnuna ən yaxın yeri deyəcəyim ki burdan körpü çəkiblər. Çünki dediyim kimi bilməm də yaxın tərəfidir Qartalın burnunun. Bura yaxındır. Amma baxın adanın əsas böyük hissəsi oradadır. Hətta orada bilmirəm siz görürsünüz ya yox. Orada mən binalar filan görürəm. Burada sadəcə olaraq quru sahəsidir. Bir də zavod kimi bir şeydir, liman kimi bir şeydir. Hə. Deməli Xəzər dənizi bunu üzərin üzərindən keçir. Nəyi? Qartalın? Hə. Mən burada göstərdim, göstərəcəm sizə kamerayı salmaq istəmirəm əlimdə. Deməli burada görürsüz körpü nəyin üzərində durur. Torpaq qatı tökülüb. Burada da bura kimi. Belə bu qısa bir məsafəsi boşdur artıq. Suya atlanasan. Onu çox yəqin ki eləyiblər. Mən inanmıram indiyə kimi eləyən olar. Mənim kimi eləyə bilər. Sən düşəndə sağ qalsan o yeniliyor olar. Amma düşən kimi ölmək nə bilir. Mən su içəcəkdim. Mən suyumu götürüm. Bunlar yalandan möhkəm sürür ki mən su içməyəm. Sudan istifadə edəmiyim. Bax ağzını açacaq. Sizin acınıza. Dur bir sal verim sənə. Dur deyim mən. Sal verim sənə. Təbiət anası tərəfdədir. Gördüyün hamısı təbiət anasıdır. Dəniz, torpaq, ağaclar. Amma ana qartal. Yox, yox. Ana qartal. Ana qartal. Ana qartal. Gəlin. Hə, qaqaşlar şeylənər özləri süpürək. Orada heç nə yoxdur. Belə. Ləzzətli. Küləy əsli, bura çıxdım qoxdum. Hələ burdan suya dönən bir məsafə var. Bura çıxdım qoxdum. Nə gedirək? Gedək də. Burdan bir çıxdım.
Sağ ol Elsin. Romantik oğlan. Bir yanları çekmek lazım diye. Uçtum yerlere göylere uçtum. Sonra gelip krallahıya düştüm. Kaylandım. Sanki öyle de dik değil çocuğum. Ben hiç mi değil. Ha. Rüfet Elvar'ı duelloya çağırır. İndi şosse götürüp bu Rüfet'in velosipedidir. MTB'dir, format 27.5. İndi Challenger götürüp Elvar'ı kızıştırır. Elvar'a loru dilde desek tırka verir. Burada maraklı şeyler var ya. Burada yeniden Elsin'i görürsünüz. Bu onun kaskında uzaktan yüreği okşuyor. Yakınlaşanda yok. Başımı diç sakla. Yüreği okşuyor. Kaskındaki arkadaş o kırmızı. Başımıza girmez. Boştu arkamız. Ha. Burada güzel güller var. Çok kaşen sakit yer. Çok. Ha. Hem de ki çok serindi. Yani denizin ortasındayız da. Ailevi de gelip istirahat edelim. Yani kartaya çıkmış bir başta. Uçtum yerlere köylere uçtum. Ha böyle. Nəhrəmiz nəhrə məhsulları istehsalı zavodu. Dedim də o zaten bir zavod görünür orada. Zavod, fason, liman, fason nəsə belə bir şey, belə bir mənasız cümlə işlətdim. Çözüm də bilmədim nə dedim. Güyada indi. Elçin, buradan yol var o sağa sürməyə. Sağa sürməyə yol var da. Siz oraya gedəyim. Hə. Burası da onlar getdi də. Bilmirəm. Orada bir tane dayı da var. Gitti yerlerler, sildiler getirdi. Gelin tane seçeyi çıkarır. İnternetin var. Kontur'dan, internetten nəsə var səndə? Ben hiç kəsələməm, sən çox. Gəldik. Dəniz qırağına. Artıq Krallahının da adanın doğruyu başına çatdı. Buradan da bir yol gelir. Zavodun böyrüyle. Evet. İstəyirəm ki dənizin qırağında dənizi götürmüşsünüz. Değil mi? Həm də ki neydi? Necə daşıdım. Həm də ki özümə də lezzet edəsin. Burada çox maraqlı bir dənə 24 var. O maşınlıkta da. Təkəllə sürdüm. Çox sinkanayla. Ne bir şeydi aslında. Ne bir şeydi. Ne bir şeydi. Kayıklar görürsünüz. O kayıklarda seçeceğim gitti. Ne geçen sakladın ha Elçin? Ben Elçin geldi bu Batur'da çelleye. Girdi dayandı. Dostlar görürsünüz. Burada ama hiç yaxşı koku gelmiyor. Ha. Başım gelmiyor, belə yığılır. Ne diyeyim? Böyle yosun falan bir şey yığılır. Şeye, qırağa. Demirler var. Gelmiyor. Ne? İki demirler de yakır kimi, ona işin duyarız. Suyun ortasında. Ne bunlar da bunlar? Yəqin ki, neyse ayrıblar, neyse gösterir. Onu bilenler xahiş edirəm. Şart bölməsində bildirsin ki o suyun ortasında çıxan dəmirlər nə deyilə qoyublar onları. Yaxından çəkərik. Ox kimi, zınaq kimi. Yaxından çəkərik. Yaxından necə? Maşın yanında var. Hə. Gedək, baxaq görə yaxından var. Nəyə oxşuyur. Belə bir şeydir. Belə bir dəmirdir. 4 dənə tərəfə açılır. Şey oxşuyur, yoğuşuğun oxşuyur. Arxası da eyni qaydada, eyni formadadır. Yox, bu başqasıdır. İki dənədir burada, hə? İki dənədir. Bu başqasıdır. Bəlkə deyirəm o şeydir.
suyun tayaz yerlerine koy. Bura pir Allah'ın ne gedir? Park gedir. Nerede bura? Nerede bura bak şey? Pir Allah'ın parkı. Diyeceğim ne parkıdır videodan sonra. Elnur bir tane böyle bir şey yap. Ne böyle fırın. Elnur. Ne var orada? Ay bilmiyorum. Kimi terleyip bak bunun tane. O çanta var idi elimde. İçi yaş diye içi. Çantanın içi yaştı. Bu da demir atlardı. El var demiş. El var demiş. Bir tane at. Buna bak. Valla. Ha. Kızıldı. Hayır, atam birkaç. Alminyum. Elva sende nedir? Düşümü de orada ezdim. Alminyum attı. Şimdi bende alminyum light attı. Alminyum light at. Light at. Light şeydi. Elva o tüşler değil. Light erkek zor. Yani biraz zengin. Ne de sen elsin? Hadi indi burada durma. Alminyum. Birkaç ay diyor. İyi sağ olun. Arkadaş onsuz onu da bir tezden kaytarır. Doğru ne fark var? İsmail resmi distribütörü. Bəli İsmail resmi distribütörü. Bu nedir? Uşaqsan sen. Ona bir tane bas. Uşaqsan ne? Kim başı? Onunla oynayacağım ben gece. Yatanda onunla yatıram. Bıcaklayıram. Short kimin sen? Short kimin sen? Elnur. Yok. Arada gelin eve ha. Gözler, gözler Elnur, gözler. Öyle deyen, öyle deyen. Öyle deyen sen. Gece denizde yaptılar. Daha sonra neyse İngiltere mi lan? Ne baktı var. O bir daha baktı var. Çekmeyeceğim de öyle. Hacı el var Gülde Sayri. Fotosesiya ile meşguldu. El var. Bravo ne. Challenger'in üstünde kanyon zat yazıp yalanlar diyor da. Zelsin ne? Yolda kalsın. Buna bak ne. Onların hamısını aparın tulluyun. Buna bak buna bak. Bunu da reklam edeyim. Aya aya ejderha. Bu velosiped bir tane uça bilmir. Sıraya geldi. Ha. Ve hem olduğu kimi buradan da kovulduk. Ürəyimiz rahatlaşdı. Deməli bayağı bu körpü idi. Keçdiyim körpü. Burada. Böyle, bura böyle. Elçin, Elvar, Rıfat. Sen de angratın var, sen ne şeyle güleşirsen. Ne şeyle güleşirsen. Elvar şekil çektirir. Elçin onu çekir. Fotoğraf Elçin. Biz de Elçin'in çektiğini çekir. Elvar'a bir tane buradan bırak. İstersen bir tane daha otur öyle. Neyse, böyle. Şu. Gide Elvar'a. Elvar'a bir tane tepi buray. Biz de çeşitliyiz de bizim neyimizde stüdyo. Burada it vurublar, saklayıblar yolun ortasında. Pir Allah'ında yok. Heç saklayıp qurağı da koymuyorlar. Şimdi bizle çok cuman ki değinecekler. Yanından bir iki güzel. Ya görev başlamasalar başlamadır. Başlasalar onları saf çıkarırlar. Ne var ki? Elemediğimiz iş değil ki. Ya neyse. Bu mühteşem bir süre gördüğünüze göre. Esas sizler için Pir Allah'ın adasıydı. Onu da müəyyən qədər, bazardığım qədər. Buranın bir dənə qalxım skorsu dəyişəyim mənim. Hə. Bazardığım qədər çəkib göstərdim sizlərə. Allah amanında qalın. Özünüzdən müğayət olun. Fikirlərinizi rəy bölməsində bildirin. Videonun imkan daxilində bəyənin. Hətta imkan daxilində paylaşıb dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın. Bu qədər.